Bir daha salam, hər vaxtınız xeyir olsun. Efirdə xəbərimiz var, studiyada isə Murad İbrahimoğludur. Son 2 ayda kliniki tibbi mərkəzə qida zəhərlənmələri ilə bağlı gələn vətəndaşların sayı artıb. Müraciət edənlərin əksəriyyəti isə çiyələkdən zəhərlənən şəxslərdir. Bəs bu gilə meyvədən zəhərlənmə hallarının əsas səbəbi nədir? Bu hal baş verərsə, hansı tədbirləri görmək lazımdır? Cavablar sıradakı sujetdə. Çiyələk mövsümünün başlamasına təxmini bir ay qalsa da, bu gilə meyvə artıq bazarlarda satışa çıxarılıb. Alıcısı da var. Gül ərzində hələsində nə bilim, baxır da indi 20 kilo, 30 kilo. 15-16 kilo belə çiyələk satırıq xanım. Yaxşı çiyələk satırsa, quba çiyələyi, təmiz mi? Alıcılar arasında isə bu gilə meyvəni alanlara da rast gəldik, ehtiyat edib mövsümünü gözləyənlərə də. Çiyələk də çox gözəl alırıq həmçin. Çiyələk də Cəlləbat rayonundan gəlir. Yox, hələ ki yox. Qorxuram atıravic olunmağa görə. Vaxtı bir az keçəndən sonra almaq olar. Mütəxəssislər bildirir ki, çiyələk zəhərlənmələri həmin meyvələrin yetişdirilməsi zamanı güclü kimyavi maddələrdən, pestisidlərdən, nitrat tərkibli gübrələrdən çox istifadə edildiyi üçün baş verir. Əsas şikayətlər isə qarın nahiyəsində narahatlıq, köp, ürək bulanma, baş gicəllənmə olur. Bu şikayətlərə fikir verməyəndə, həkimə müraciət etməyəndə bu vəziyyət dərinləşir, kəskinləşir. Və getdikcə də zəiflik çoxalır, baş gicəllənmə çoxalır və kim ki çiyələk qabıl eləyib, çox vaxtı o baş gicəllənməkdən sonra da xuşunu da itirə bilər. Ona görə birinci tədbirlər ondan ibarətdir ki, bu şikayətlər başlayanda mütləq pəhriz olmalıdır, ondan başqa mədə zont vasitəsilə yuyulmalıdır, imalə olunmalıdır və ondan sonra da həkimə müraciət edib, Həkim mütləq müayinə eləməlidir. Qeyd edək ki, kliniki tibbi mərkəzə aprel-may aylarında qida zəhərlənməsi ilə əlaqədar 30-dan çox müraciət daxil olub. Onların da əsas hissəsi çiyələk və qarpızla bağlıdır. Səbinə Şükürova, Emil Mirzəliyev, İTV Xəbər. Havaların isinməsi ilə bərabər bulvarda dəniz sahilində ilanların sayı artıb. Bu hal istirahat üçün bura gələnlərin də diqqətini çəkib. Elə bununla bağlı sosial şəbəkələrdə də görüntülər paylaşılıb. Bəs bu ilanlar vətəndaşlar üçün təhlükə yaradırmı? Məsələni əməkdaşımız Maya Sabir qızı araşdırıb, izləyək. Dəniz kənarı Milli Park ərazisində Xəzər dənizinin sahilindəki qayalıqlarda son bir neçə gündür ki, ilanların sayı çoxalıb. Bu hal həm yerli sakinlərin, həm də ki, balıqçıların diqqətini çəkir. Balıqçılar dəniz kənarı bulvar ərazisindəki bu su ilanlarını görməyə artıq adət ediblər. Dediklərinə görə, əgər hava mülayim keçərsə, qış aylarında belə onlara rast gəlmək mümkündür. Birinci mədən sahəsində dəniz kənarında çoxlu ilanlar olur. Sonra bu yaxınlara gəldikcə, bayıl zonasına, bayıl bölgəsinə yaxın gəldikcə, o tərəflərdə ilanlar çox olmur. Sosial şəbəkələrdə qayalıqlarda görünən ilanların dəniz suyunun azalması ilə əlaqədar olduğu bildirilir. Amma Zoologiya İnstitutundan bunu təqzib etdilər. Havaların istiləşməsi ilə bağlı ilanların ən fəal olduğu dövrdür. Bu aylarda ilanlar həm də gündüzlər fəal olurlar və insanların ilanlarla rastlaşma halı tez-tez rast gəlinir. Dəniz sahili daşlıq ərazilər su ilanlarının, İnsanlar üçün heç bir təhlükəsi olmayan su ilanlarının təbii yaşayış yerləridir. Təbii ki, havalar istiləşəndə onlar fəallaşır və çoxalma üçün əlaməti olaraq, çoxalı davranışı olaraq tutuşma ilə bağlı quru əraziyə çıxır və hətta quru halında bu müddət ərzində tez-tez su ilanlarına rast gəlmək olur. Bu ilanlar zəhərsizdir və onların insanlar üçün heç bir təhlükəsi yoxdur. Belə ki, su ilanların ağızdan boğaza doğru bir cüt yem dişləri olur. Həmin dişləri yediyi heyvana sancır ki, keysin. Amma bu ilanlar insanları sancmır. Dəniz kənarı bulvar idarəsindən isə bildirildi ki, ilanların daha geniş əraziyə yayılmaması üçün Milli Park ərazisində mütəmadə olaraq dezinfeksiya işləri aparılır. Maya Sabir qızı Zaur Ağamir, İTV Xəbər. Və sonda,
Azərbaycan Dövlət İqtisad Universitetində Vintsas Krevinin adına auditoriya yaradılıb. Auditoriyanın açılışında Litvanın birinci xanımı Diana Nausėdienė, Mədəniyyət Naziri Anar Kərimov, diplomatlar və Litva universitetlərindən rektorlar iştirak ediblər. Litvalı diplomat və yazışının xatirəsini əbədiləşdirmək məqsədi ilə kabinetin girişinə onun barelyefi həkk olunub. Vintsas Krevinin Bakıda yaşadığı dövrdə ictimai fəaliyyəti və ədəbi yaradıcılığı 1909-1920-ci illərdə Litvanın Bakıdakı konsulu vəzifəsini icra etdiyi dövr xatırlanıb. Mədəniyyət Naziri Anar Kərimov ölkələrimiz arasındakı mədəni əlaqələrdən söz açıb. Rektor Ədalət Muradov isə qonaqları universitetlə tanış edib. Belə dəyərli izləyicilər, xəbərimiz vardan bugünə bu qədər. Efirimizi isə həmkarım Aydan Şıxəliyevanın təqdimatında İTV Xəbərin 15 buraxılışı davam etdirəcək. Aydan, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun, Murad. Aydan, bu saata hansı əsas xəbərlər var? Azərbaycana rəsmi səfər edən Litva prezidenti Gitanas Nausėdanın qarşılanma mərasimi olub. Prezident İlham Əliyevlə Litvalı həmkarı arasında görüş keçirilib. İrəvanda etiraz aksiyalarında 352 nəfər saxlanılıb. Ukrayna tərəfi Rusiyanın 12 hücumunun qarşısının alındığını açıqlayıb. Bu və digər xəbərlərlə bağlı daha ətraflı birazdan. Uğurlar söz sizdədir. Çox sağ olun.